Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi, həmçinin narkotik tərkili bitkilərin kultivasiyası ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələr istiqamətində növbəti əməliyyatlar həyata keçirdi. Belə ki, polis bölməsinə əvvəllər məhkum olunmuş Əli Kiçikbəyovun Hökməli qəsəbəsində yaşadığı evin həyətində çətənə bitkilərini əkib becərdiyi, həmçinin narkotik vasitələrin qanunsuz dövriyyəsini həyata keçirdiyi barədə əməliyyat məlumatı daxil olub. Dərhal polislər tərəfindən həmin ünvana baxış keçirilib. Baxış zamanı Əli Kiçikbəyovun həyətində xüsusi qulluq edərək yetişdirdiyi 11 ədəd çətənə bitkisi aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq, ondan əlavə olaraq marixuana, çətənə toxumları, 5 büküm heroin, 2 büküm metamfetamin və elektron tərəzi aşkar edilib. Saxlanılan şəxs ifadəsində narkotik tərkibli bitkiləri bu ilin əvvəlində əkdiyini və xüsusi qulluq etdiyini bildirib. Evdə də qurulmuş marixuana var idi, patı var idi, bükümdə kokos var idi, çol var idi, 11 ədə çol nəşə ağacı var idi. Özüm əkib yetişdirmişdim. Qobu polis bölməsinin əməkdaşlarının aşağı Güldək qəsəbəsi ərazisində həyata keçirdikləri digər bir əməliyyat zamanı isə narkotik tərkibli çətənə kollarının kultivasiyası ilə məşğul olan əvvəllər dəfələrlə məhkum edilmiş qəsəbə sakini Rasim Rızaxanov da saxlanılıb. Onun evinin həyətinə baxış zamanı 1 kilograma yaxın marixuana və 15 ədəd xüsusi qulluq edərək yetişdirdiyi çətənə kolu aşkar edilib. Rasim Rızaxanov ifadəsində narkotik tərkibli bitkiləri əkib becərdiyini və xüsusi qulluq edərək yetişdirdiyini etiraf edib. Mənim həyətimdən çıxan marixuana özüm əkmişəm, özüm də qulluq eləmişəm. Qeyd edək ki, narkotik vasitələrin kultivasiyası, eləcə də qanunsuz dövriyyəsində şübhəli bilinən Rasim Rızaxanov, ölmüş iri buynuzlu qıdaya yararsız mal və at ətlərinin Respublikanın müxtəlif rayonlarında toplanması, tədarükü, həmçinin emalı ilə məşğul olduğu üçün bir neçə il bundan əvvəl saxlanılan mütəşəkkil dəstə başçısı Alıbəy Rızaxanovun qardaşıdır. Faktlarla bağlı Qobu polis bölməsində toplanan materiallar araşdırılması üçün Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxslərin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir.